Eğer bir nefer sehrada assa, ibrənizi tapsın. Fərq etməz səhra və ya başqa yerdə. Yəni, səhrada olmaq şərt deyil. Əgər insan qibləni bilməsə, istihad edər. Günəş doğanla batan ortasını tutar. Hə? Və ya istihad edər, kimdənsə soruşar, təxmini, yəni şərt deyil səhra. Təxmini bir yer tutub qılar. Və sonra, namazdan sonra bilsə ki, yəni tutduğu istiqamət batil idi, namaz səhihdir. Namaz səhihdir. Yəni tezdən qılmağa ehtiyac yoxdur. İxlasla.com saytı tərəfindən təqdim olundu.